Pakistan polisi İmran Xanı həbs etməyə cəhd edib. Ukraynanın silah sursat ehtiyacları müttəfiqlərinin diqqət mərkəzindədir. Hara gedirsə, bir torpağıdır. Saatlıda su probleminə görə etiraz aksiyası keçirmiş kənddən reportaj. İndi isə daha ətraflı. Martın 15-də Pakistan polisi keçmiş baş nazir İmran Xanı həbs etməyə cəhd edib. Lakin onun yüzlərlə tərəfdarı ölkənin şərqindəki Lahor şəhərində yerləşən iqamətgahının qarşısında buna mane olub. Az sonra böyük şəhərlərdə Xanın müxalif Təhriki İnsaf Partiyasının tərəfdarları liderlərinin mümkün həbsinə etiraz edib. Keçən ilin aprel ayında parlamentin etimadsızlıq səsverməsindən sonra hakimiyyətdən gedən 70 yaşlı siyasətçi hökuməti devirmək, üsyan, terorizm və korrupsiya ittihamları da daxil olmaqla onlarla məhkəmə işi ilə üzləşib. Xan bütün ittihamları rədd edərək varisi baş nazir Şehbaz Şərifin siyasi qurbanı olduğunu deyib. Keçən il Pakistanın paytaxtında keçirilən miting zamanı qadın hakimi hədələmə ittihamı ilə irəli sürülən Xana şənbə günü İslamabadda məhkəmə qarşısına çıxması əmri verilib. Biz buraya məhkəmə qərarına uyğun olaraq onu həbs etmək üçün gəlmişik deyə İslamabad Polis İdarəsinin baş müfəttiş müavini Seyid Şahzad Nadim Buxari ölkənin ən sıx məskunlaşdığı Pəncab vilayətinin paytaxtı Lahorda jurnalistlərə bildirib. Onun sözlərinə görə, Təhriki İnsaf tərəfdarları polis əməkdaşlarını onların səylərinə mane olmaq üçün daş və kərpic atıb, onları su şırnaqlarından istifadə etməyə və bəzilərini dəyənəklə vurmağa sövq edib. Televiziyanın canlı buraxılışında Lahorda polisin xanın əllərində taxta və daş atan tərəfdarlarına qarşı göz yaşardıcı qazdan istifadə etdiyini görmək olub. ABŞ-ın müdafiə rəsmiləri Rusiyanın işğalı ilə mübarizə aparmaq üçün Ukraynanın nəyə ehtiyac olduğunu müzakirə etmək üçün 50-yə yaxın ölkənin hərbi rəsmilərinin iclasına çağırıb. Ukrayna ordusunun silah-sursat ehtiyacları gündəmin əsas mövzusu olacağı güman edilir. ABŞ Müdafiə Naziri Lloyd Austin bundan əvvəl Ukrayna Müdafiə Əlaqə Qrupunun Almaniyadakı Ramstein hava bazasında bir neçə round keçirilən toplantıdan sonra Pentagondakı virtual danışıqlara ev sahibliyi edir. Bu, kampaniyanın əvvəlində etdiyimiz kimi istər döyüş sursatı, istər hava hücumundan müdafiə, istər zireh Ukraynanın ehtiyaclarını təmin etmək üçün əlimizdən gələni etməyə davam edirik deyə Pentagonun sözcüsü Brigada Generalı Pat Ryder çərşənbə axşamı jurnalistlərə bildirib. ABŞ, Avropa İttifaqı və NATO rəsmiləri Rusiyanın geniş miqyaslı işğalına başlamasından bir ildən çox vaxt keçməsinə baxmayaraq, Ukraynada döyüşlər getdikcə həm Ukraynanın həm də özlərinin silah-sursat ehtiyaclarını artıracaqlarına söz verib. Ukrayna Prezidenti Vladimir Zelenski hərbi rəsmilərlə görüş zamanı biz daim sursat və silah tədarükünü nəzərdən keçiririk deyib. Zelenski qeyd edib ki, əsas diqqət aylarla davam edən şiddətli döyüşlərin getdiyi Baxmut bölgəsi də daxil olmaqla Şərq cəbhə xəttinin müdafiəsinə yönəlib. Onun sözlərinə görə, Ukrayna hərbi rəhbərlərinin dəqiq mövqeyi bu istiqaməti gücləndirmək, işğalçıya maksimum zərər vurmaqdır. ABŞ-ın rəhbərliyi etdiyi danışıqlardan başqa Zelenski Danimarkanın bu il Ukraynaya elan etdiyi 1 milyard dollarlıq hərbi, humanitar və iqtisadi yardım alqışlayıb. Bu yardımın təxminən 3-də 2-si hərbi, qalan hissəsi isə humanitar səylərə yenidən qurma və biznes təşəbbüslərinə yönəldilib. Dünya Baxmutda evdən evə döyüşlərin görüntülərini izləsə də, Ukrayna müharibəsində əsasən cəbhə xətləri fərqlidir. Xəndəklərdə və ya ağacların altında gizlənən əsgərlər əmirləri və düşmən hücumunu gözləyir. Əsgərlər səbirlə gözləyir, bəzən isə darıxır. Onlar radionun səsinə diqqət yetirir. Donbasın cənubundakı bu meşəlikdə ağacların örtüyü altında onlar cəmi 6 kilometr aralıda cəbhə xəttində nələrin baş verdiyini bilmir. Sonra sükunət qəflətən bitir. Onlar nəyi vurduqlarını ya da hədəfi vurub-vurmadıqlarını bilmir. Onlar burada göstərişləri yalnız radio vasitəsilə alır. Əmr aldıq, hədəf var, sadəcə bir atəş açdıq. Ondan sonra güclü qar yağdığı üçün işləmək mümkün olmadı. İvan bu artilleriya dəstəsini rəhbərlik edir. O vaxtının çoxunu ya bu bunkerdə ya da sovet dövründən qalma 2S3 akasiya silahının yanında keçirir. Döyüş əmri onun komandasına
Gündə yalnız bir neçə dəfə gəlir. Bəzən də həftədə bir neçə dəfə. Baxmutda döyüşlərin intensivliyi Ukraynanın şimalında, Donbasdan cənubda, Xersona qədər təxminən 1000 kilometrlik cəbhə xətti üçün istisnadır. Burada müharibə demək olar ki, həmişə səngərlərdə və meşələrdə yorucu gözləmədir. Onların orada təpəlikdə tankları və zirehli texnikası var. Bəzən bizə ateş açır, qumbar atanlarla vururlar. Seri aprel ayından bu səngərlərdədir. Ruslarla Ukraynalıların demək olar ki, hər bir təməs xəttində olduğu kimi burada da müharibə aylardır davam edir. Ukraynanın payızdakı hücumundan bəri irəliləyişlər və geri çəkilmələr nadir hallarda baş verir. Bu səngərdə əskərlər onları Rusiya əskərlərindən ayıran minalanmış açıq ərazini izləyir. Ara sıra onlar bir-birinə ateş açır. Lakin tez bir zamanda sükut geri qayıdır. Əskərlər səngərlərdə keşik çəkmək, tarlalara nəzarət etmək və səmada pilotsuz təyyarələri axtarmaq kimi yorucu işlərinə dönür. Saşa və Aleksey günlərini oradan çox uzaq olmayan, kiçik və artıq ruhlar şəhəri olan Velika Novosilkadakı bu evdə keçirir. Onların bu müharibənin nəyə görə aparıldığını düşünmək üçün kifayət qədər vaxtı olur. Müharibə təsəvvür etdiyimdən çox fərqlidir. İnsanlar sizə hər şeyi demir, detalları gizlədir. Hətta ögey atam da mənə hər şeyi danışmadı. Saşa və Serhi Amerikanın səsi ilə danışan gün uzun müddət onlara sığınacaq olan kiçik evin altında səngər qazırdı. Onlar bunun atışma dayandığı zaman özlərini məşğul etmək üçün yaxşı bir yol olduğunu deyirlər. Dünyaya baxış proqramınızı izləyirsiniz. Saatlının orta muğan kənd sakinləri susuzluqdan əziyyət çəkir. Sakinlər bu vəziyyətin illərdə davam etdiyini bildirir. Məsələ ilə əlaqədar dəfələrlə müvafiq dövlət qurumlarına müraciət etsələr də nəticəsi olmayıb. Ətraflı xüsusi reportajımızda. Hara gedirsə, bir torpağı var. Gedin torpağınızla dolanın. Amma bir maraqlanan yoxdur ki, bu torpaqdan biz necə dolanaq? Bizim 10 ildən çoxdur su üzünə həsrətik. Son 6-7 ilə ümumiyyətlə su yoxdur. Heyvan qaramız da sudan qırılır. Özümüz sudan qırılırıq. Vəba xəstəliyinə tutub çox adam. Bu illəri bəşə minlərlə balaca-balaca uşaqlar burnundan belə qan açılır. Bax, salafandır. Kilo 3 manata almışıq. Hamısı teldə, arendadır. Çox çətinlik çəkirik. Xahiş edirəm, bax. Özümüzün əziyyətimizi qoymuşuq qırağa. Bizim zavod, fabrik yoxdur ki, gedə bizim zavodumuz da, fabrikimiz də budur. İş yerimiz, gəlirimiz buradır bizim. Artıq tarlalarda əkin başlayıb. Kənd sakini Elmar Əhmədov deyir, suvarma işini öz vəsaitləri hesabına həyata keçirməyə məcbur qalırlar. Bu da onları borc xərci içində batırır. Deyirik, su maşını deyir, rayonda idarənin salarkası yoxdur, sizə su maşını verə bilmərik. Şorsuna da biz nə qədər yerlərimiz hamısı şoranlaşıb gedir, kardusiya. Taxılın qıt vaxtı, onun baha vaxtı şorsuna taxıllarımızı suarırıq. O taxılda nə sümbül görəcək? Bugün sabah pambıq əkini gəlir. Şorsu vururuq, pambığa boyu olmur. Çətinlik yox. Ancaq zavoda evdən malımız, heyvanımızı satırıq, banka kreditə girirük, aparırıq zavodun borcunu bağlayırıq. Maşdırmışıq, çək. Hazırlamışam, əkin mart ayı gəlir. Bostana keçəcəm, mən hələ əkə bilmirəm. Bu dərdindən qalmışıq. 10 ildir, 7-8 ildir biz aş suyuna təmas yox. Yerdən çıxma suyla heyvan suarırıq. Baxsa kolektorun suyu ilə, şor suyu ilə suarırıq. Şoran atır, duz atır, kartofdur, yemişdir, olmuyor. Becəririk, gətiririk, bu vaxtda çıxardırıq. Barı olmuyor. Zülümlə, zillətlə. Bir qoca qaynanam var, 80 yaşında. Kaçalka suyu ilə çinməkdən yara çəkir. Nə qədər dava, dərman da eləyirik, xeyri yox. Bizim günümüz bala bu. Motoru da bizə pulla verirlər. Hələ bir yanacağı da. 300 manat motora veririk, 100 manat da benzinə veririk. Sakinlər söyləyirlər ki, problemləri ilə bağlı dəfələrlə müvafiq dövlət strukturlarına müraciət etsələr də nəticəsi olmayıb. Beləliklə, onlar problemlərinə daha çox diqqət çəkmək üçün qonşu Nabat kənd sakinləri ilə birgə etiraz aksiyası keçiriblər. Arxada qazım salmıraq, boynunda bilirəm. Bu nədir? Çoğumuzda camata su verim.
bu cəmat tələbatını ödəsin də. Polislər etiraz aksiyasına müdaxilə edib, kənd sakinləri arasında xəsarət alanlar olub. Onlardan biri də Əkbər Sariyevdir. O, aksiyada baş verənlər danışır. Götdü yerimizə vedrəni ki, kənddə su yoxdur da, çıxaq su olan yerdən su gətirək kəndə. Orada da qabağımız kəsdilər. Sabrabad, Sağdı, Acqabılın, Xüsusdan dəstələri. Şit dubinki ilə, silahla qabağımızı aldılar. Məcbur olduq olanla ələbə yaxıya. Ondan sonra cəmaata müqavimət göstərdilər. Yəni, vuran vurdular, silahla yaralanan yaralanırlar. Şəxsən mənim özümə başımdan zərbə indirdilər dubinki ilə. Səhərə qədər başımdan ağrısına yetməmişəm. Saatlı rayon icra hakimiyyətinin Orta Muğan kənd üzrə nümayəndəsi suallarımıza cavab verməkdən imtina edib. Kənd sakinləri də rəsmilərin hələlik bir açıqlama vermədiklərini söyləyirlər. Meliyorasiya və su təsərrüfatı Açıq Səhmdar Cəmiyyətindən Turan İnformasiya Agentliyinə bildirilib ki, Saatlı rayonuna əməkdaş ezam olunub, tədbirlər nəzərdə tutulub. Bax, bu tələb eləmək istəyirsən, su tələb eləyirsən. Bu əli dubinkalı polislər göndərirlər, bu yalın ayaqlı millətin üstünə xışlayırlar. Zülüm ərşə çıxıb, baxan yox. Aytəc Məmmətli, Amerikanın səsi üçün. Amerikanın səsinin proqramlarını bizim web saytımız amerikansesi.org-dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb axtarıb izləyə bilərsiniz. Bundan əlavə Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayımlanmaqdadır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov bu gün sizinlə sağollaşıram. Hələlik.